çəkə bilməz dərdini. Çiçəyi solmamış balan gedibdir. Dəyib sinəsindən düşmən gülləsi. Dağ kimi yıxılmaz qalan gedibdir. Bilirəm gözünün yaşı ağlayır. Yanır ürəyinin başı ağlayır. Ağdöyünün torpağı daşı ağlayır. El qisasını alan gedibdir. Ucalıb şəhidlik zirvəsini seçən, ölümün ölməzlik şərbətini içən, xalqının qəlbinə əbədi köçən, yağını qorxuya salan gedibdir. Dərdi ürəyinə bağlama bayram, yandırıb sinəni dağlama bayram. Başını uca tut, ağlama bayram. Cənnətdə beşdə şulan gedibdir. Bu vaxt o yazmışdı o şeiri. Mənim müəllimim olmuşdu. O bir gecədə iş yatmamışdı, sərəqədə onu yazmışdı. Hər şəhid ailəsi övladı ilə qürur duyur. Qürur duyduğu qədər də darıxır, darıxdığı qədər də can yanır. Bəzi ailələri təkcə övladlarının yoxluğu yandırır. Onun adını deyib gələnləri görəndə isə içinə az da olsa hüzur dolur. Bəzi ailələri isə övladının yoxluğundan əlavə rastlaşdığı rəftarlar da yandırır. Məsələn, evində qonaq olduğumuz şəhid Şulan Bayramovun anası Türkanə Bayramova bunlardan da söz açıb. 6 il keçməsinə baxmayaraq hələ də danışanda gözləri dolur, içinin acısı hiss olunur. Körpəliyindən bəri Şulan çox yaxşı övlad olub. Heç biri bizi, heç zaman incitməyib bizi. Ailəmizin ilk övladı olub. O dünyaya gələndə bizim sevincimizin həddi-hüdudu yox idi. Elə oldu ki, Şulan 33 nömrəli tam orta məktəbi bitirdi. Hərbi balıqçıl kollecinə qəbul olmuşdu. Oxumadan texnikum olduğuna görə getdi əskərliyinə, Göygöl, əvvəl Gəncədə oldu, sonra Toğana Göygöldə xidmətini elədi, çox nümunəvi. O elə bir övlad olub ki, bir il 6 ay o əsgər oldu, bir dəfə də olsun bizi yanına getmədi onun. Heç özü belə icazə vermirdi ki, yanına gəlməyin. Hətta pirsəqası oldu, uşaqlar həmişə ata-ana yolu gözləyir. O dedi, anam gəlsə mən çıxmayacağım, mənim anam ora gəlməsin. Mən dözmədim, getdim, dedi, soruşub atasına, anam gəlib, dedi, mən gəlməyəcəm Pirsəqiyə. Təzdən mən getdim Şəmkirə, orada gətirdilər, mən Şulanı 2 saatlıq gördüm, getdi. Ondan da sonra 10 gün məzuniyyətə gəldi, qardaşının son zəngi idi, elə dedi ki, mama, elə yazdırmışam ki, son zəngdə iştirak eləyim. Gəldi, son zəngdə iştirak elədi. Şulan o gedən get 10 ayın əskəri, onda gələndə 6 ayın əskəri idi. Ondan sonra mən Şulanı heç görmədik. Həmişə telefondan əlaqə saxlayırdıq, amma heç görmürdük. 2016-cı ilin Şulan əskərliyi təxris olmuşdu. Evə gəlirdi üzə. Pirsipirkas sıxmışdı. Aprelin bir atasının ad günü idi. Zəng elədim, amma atamın ad gününə gələcəm. Çox gözlədik, yolunu gəlib çıxmadı. Aynı üçüydü, özü zəng vurdu, heç biz də bilmirik ki, mən şəxsən mən bilmirəm, övladımın obisi də əsgəri idi, 4 ayın əsgəri idi qardaşı da. Mən heç bilmirəm ki, döyüş gedir. Heç nədə mənə demirlər, mən də evdə tək oturmuşam, yoldaşım da bağdadır. Sonra eşitdim ki, döyüş var, dedim, ürəyimdə, çünki hər gün dua eləyirdim əsgərlərimizə, övladlarımın ikisi də əsgəri idi. Göygöldə idi, bu döyüş vaxtı məruzə eləyiblər ki, əsgərlərə, döyüş gedirdə siz təxris olmuş əsgərlərsiniz, getməyə də bilərsiniz. Kim istəyirsə, deyir, hamıdan birinci Şulan çıxıb ki, mən gedirəm. Ayın dördüydü, mən özümə yer tapa bilmirdim. Getdim bağa, yoldaşım bağdaydı. Bağa getdim, orada iki gün orada qaldıq. Altısı axşam idi, gəlib qonşuya deyiblər ki, Şulan şəhid olubdu, şəhid var, qapını döyürü açan yoxdur. Bizim belimiz qırıldı, evimizin ilk övladı, gözümüzün işığı. Yolunu gözlədiyimiz moment, biz onu deyə-gülə qarşılamaq istəyirdik. Tabutda qarşıladıq. Taksini belə gözləyə bilmədim, yola qədər qışqıra-qışqıra. Bizdə qonşular çox meyribanıq, evin haçarını qonşuya verib getmişdik ki, birdən biz gedərik, Şulan gələrdə, zəng, telefon yoxdur danışaq. Gəldik, biz həyatda özümüzə yer tapıb evə girə bilmirdik. Həyatda o qədər adam, insanlar, səhərə qədər yatmadıq, gözlədilər.
Səhər saat 10 idi. Şulan gəldi, son məzara yola sal, qardaşınla görüşdülər. Şulan ürək boş qarı ciyər layihəsindən yaralanmışdı. Daxili qan itirmədən neytralda qaldığına görə daxili qan itirmədən şəhid olmuşdu. Ayın 4-ü olub, 6-sı biz xəbər bildik. Altısı, yedisi günü səhər gətirdilər, torpağa tapşırdılar. Gələndə mən özüm açdırdım, özünə baxdım. O, həyatda yaşadığından da gözəl idi. Çox gözəl, elə bir üzünə nur gəlmişdi. Elə gözəl idi, mən hələ indiyə qədər onu o gözəllikdə görməmişdim. Mən özüm baxdım övladıma, öz əllərimlə açdım, baxdım. Deyirdi, ana, narahat olma, gəlib səni elə yaşadacağım ki, o keçmiş günlərin hamısını unutarsan. Hamımız əziyyətlə bala böyütmüşük. Mən o balalarımı, ailəmiz heç vaxt biz firavanlıqla böyütməmişik. Əziyyətlə, əlimizin zəhməti ilə, atasının əlləri qabardı. Əllərin zəhməti ilə böyütmüşdük biz onları. Deyirdim, ama narahat olmayı, gəlib mən o sizi, onların hamısını unutturacağım. Mən indi quşlar səs gələndə mən qulaqlarıma pamba tıxmaq istəyirəm. Həmişə zəng vururdu telefondakı mama quşların səsinə bax. Mən elə bir ki, hardasa bir istirahatını zonadayım. Nə qədər dedim ki, bir dəfə də olsun məni qoymadı, mən gedim onu orada görüm. Daim bir atasının ad günü dedim, zəng elədi, təbrik elədi. Ən çox mənə demişdim, ürəyin nə istəyir, şəkər bura istəmişdi. Mən onun payını pişirmişdim. Hətta o şəhid olan vaxtı o hamı gəldi, gördü o evdə. Qablarda dolu qalmışdı onun şəkər bura paxlava pay. Heydər Əliyev fondundan bizə 10.000 pul ayrılmışdı. Bizim o moment heç bir ana ata onu alıb oturub saya bilməzdi də o bizim başımızın o vəziyyətində. Bizim evə heç kim gəlməmişdi. Həyətdə Xeyir Şər evində həyətimizdə var, orada kişilər oturmuşdu. Biz orada olmamışıq. Gətirmişlər orada yoldaşıma. Heydər Əliyev adına ayrılan fonddan 10.000 manat əvəzinə 5.000 manat vermişdilər. Mənim yoldaşımı 10.000 manata qol çəkdirmişdilər. Mən onu müraciət elədim. Fonda zəng vurdum dedim. Dedilər ki, o sizin yoldaşınız ona qol çəkib götürübdü. Mən dedim, sizdən çox xahiş eləyirəm. Onu verən insanı bilirsiniz də kim verib. Gəlsin indi mənim yoldaşımın üzrünə gətirin onu. O desin ki, mən onu açdım, saydım, atıya təhvil verdim. Ondan sonra mən inanım ona. Bağlı vəziyyətə konvertin içində 10.000 əvəzinə 5.000 verib getmişdilər. Vətənimizin qeyrətli oğulları. Şulanın plakatını gətirmişdilər, məhləmizə vurmuşdular. Yolun qırağına şəkilini vurmuşdular ki, həqiqətən bu ünvanda bu şəhid yaşayıb. Onu bizim şəhərimizin gecə ilə gəlib, yerindən, kökündən, turbanı kəsib aparıb atmışdılar zibilxanaya. O mənim ürəyimə ömrü billah dağdır, dağdır. Şəhər başçısından icazə yoxdur, şəhərin imicin pozur, şəhidin şəkili yolun qırağında olmaq. Saat 3-də gecə ilə bir şəhidin şəkilini kəsib aparıb zibilxanı, heç olmasa özümə də vermədilər şəkili. Onu aparıb zibilxanıya atmaq nə deməkdir? 11-ci sinifi məzun günü idi. Ağrıbaşqa geymişdi, arxasına da şəkil çəkdirmişdilər. Bu məzun oldu, evə gəldi axşam. Mən köynəyi soyunmuşdu, çıxartdım yerinə qoyanda. Baxdım ki, köynəyin arxasına yazıb, səni şəhid olasan. Həmən günü mən heç özümə yer tapa bilmədim, hissləndim, həq anayam da, ürəyim dözmür, o uşağın arxasıca, onu kim yazıb mənə deyə, onu əllə belə olsun, niyə yazıb onu sənin üçün, dedi, ayım, umayı, boş ver uşaq da, zarafatla bir-birimiz dostumdur, nə, Allah anlama nə yazıb onu görəcəm. Hətta bir dəfə maşrutda rastlaşmışıq, maşrut pulumu verib düşüb yuxumda. Mən qabaqdan minmişəm, çövmüşəm ki, arxada şulandı. Mama yol pulu, maşrut pulumu verib düşüb. Allah heç bir anaya övlad dağı göstərməsin. Heç nəyə qalmamışdı onun bir evdə. Deyir, nə inirəm, gələndən sonra hamısının yaxşısını alacam. Qoy uşaqları, onlar tələbə, institutada girənləri var, dostları. Hətta bir Şulan şəhidi olandan sonra mən palkundan baxırdım, onun dostu həyətdən gedəndə onu köynəyin onun əynində gördüm.